ki, sizin gələcək üçün də proqramlarınız var. Bu proqramlar barəsində söhbət edin. O xeyriyyəçilər ki, sizin müəssisəyə üzvdülər və kömək eləyirlər pulları. Bir təhərdir ki, eləyə bilər, böyük işlər görə bilər. Proqramınız vardır gələcək üçün, yoxsa yox? Biz gələcək bərnamə barımızdır, proqram barımızdır. Danışmışıq xəyirin biri ilə Mığanda, Şəhristanın Mığanda. Bir dənə mərkəzdir ki, 2 milyard həzinəsidir və bu xəyir qəbul eləyibdir. Tikə orada səratana olanlara, dializ olanlara, hemofili olanlara rayqa, məccani və pulsuz pul almaya və müftəsinə dərman oluna. İnşallah. Və inşallah ümidvaram ki, Mığanda bu eləyə bilək, Allahın ümidi ilə bu imkanatı yaradaq. Bəli, inşallah onun... Və güdüyük ki, inşallah bu Mığanın fərmandarlarını biri bizə bir yer lütf eləyələr, görsədələr. Ta bu mərkəzi gedə görə də tükək inşallah. İnşallah, nə yaxşı işdir. Orada çoxlu xəstələr sonra gələcəklər, istifadə eləyəcəklər. Rəvayətlərimizdə var ki, bəzən siz köməkli eləyərsiniz bir şəxsə, gözləyin ki, o şəxsin izzəti, hörməti sınmasın. Sağ əliz, atalar deyib, sağ əliz köməkli eləyir, sol əliz xəbəri olmasın. İndi bu müəssisələr o işi görməyə imkanları var. Biz əgər istəsək, birbaşa özümüz birinə köməkli eləyək, bəlkə biraz o şəxs utana, yoxsulun hörməti də biraz sına. Amma müəssisə olanda sən varlısan, köməyi verirsən, pulu verirsən, 100 min tümən, 10 min tümən, 5 min tümən nə qədər eləyə bilirsən, toplaşır ora və orada müəssisə vasitəsilə verilir və heç o yoxsul da ki, istifadə eləyir, heç vaxt səni görmür. Nə xoşdur bu his, həqiqətən. Və inşallah ki, hazır deyən bu mərkəz və bu xəstəxana gələcəkdə yaranacaq o varlılığın köməyi ilə Allah ona müvəffəq eləsin, bu niyyətini yerinə yetirsin. Hacı, onda Muğan tərəfində bu mərkəz yaransa, bu xəstəxana, Azərbaycandan da bir çox xəstələr gəlirlər İrana, onlara da imkan yaranacaq ki, istifadə edilir. Bəli, hətmən inşallah, Allahın ümidi ilə onlara da imkan vardır və yola düşəndən sonra onlara da pulsuz baxılacaq orada inşallah. Mən əlbəttə, hacı, bizim vaxtımız 30 saniyə qalır, bəlkə bir dəqiqə qalır. Mən əvvəldə dedim ki, yoxsullar, bir tərəfdən baxsan, bir dənə neymətdir ki, varlılara köməkli eləyirlər, ki, saadətə çatırlar. Yəni, heç minnəti yoxdur ki, bir xeyriyyə müəssisəsi dəvət eləyə varlılardan ki, iştirak eləyələr. Çünki varlıların özünə bir fürsətdir, neymətdir. Amma proqramımızın axırıda 30 saniyəmiz var. Siz əgər bir varlı bir şəxs, sərmayədar, sərvəti olan sözünüzü eşidir, eləyə bilərsiniz, ondan dəvət eləyəsiniz ki, sizin proqramlarınızda hazır olar. Buyur. Həzrət Əli buyuruyor, varlıların əlində bu mal, neymət, əmanət. Gərək olmayanlara da, yoxsullara da köməkli gələklər. Və həmin tur ki, özü eləydi gecə, qaranlığa gedəydi, köməkli gələydi biri bilməyə. Və dəvət eləyəm də varlılardan lütf eləyələr ki, həmişə də lütfləri vardı. Köməkli gələklər xeyriyələrə, xeyriyələr də bedunun ki, tərəf utana aparıb qapısında təhvil verirlər. İnşallah. Allah sizin müəssisələrinizi müvəffəq